Masallıdan bizə daxil olan görüntülər. Ekrana gətirək dostlar. Yenə biraz yaşlı, yenə erkən nigah qurbanı. Allah sana xeyir versin. Papağı qoy gəlinin başına. Gəlinin başına qoy papağı, gəlinin başına qoy. Ha bak şöyle koydu da, koydu da. Hadi. Gol kalsın da bu ya. Götü. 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 Git bağla. Amin. Beni bağlasın götür kendini geri. Amin. Hadi. Kurama. Nasıl, nasıl, nasıl? Nasıl, de böyle verilir. Yetti defa da aç. Ne kadar Kur'an attı? Yetti defa yok. Yetti defa bağlıyor. Kur'an attı. Yetti defa verirler. Koyun koyun. Yetti defa aç. Yetti defa aç bağla. Üç defa yedi de. Yetti defa. Üç defa. Üç defa. Üç defa. Mani çarşıdır dedi. Güzel gibi. Üç defa. Ha üç defa. Üç defa. Şimdi bağla koy bağla. Yedi defa. Ay tövbe haşim. Ay çok. Gözü zeynep sana da olsun. Allah Allah. Başı yok. Aa sen derman da çıkma halam mı çamlara da? Sen kes kuzeyim sen. Sen işte Allah. Dəhşət deyirik. Dəhşət deyirik. Faciədir bu. Siz bəyən babam deyəndə mənlə bildim onu elə belə kinayə ilə deyirsiniz. Yo, yo, ama doğrudan belə bir adət var imiş. O, mən deyirəm də bu tipdə evlənən insanlar 2-3 ildən sonra bax gəlib o kristallarda oturacaq insanlardır. O nə bilir arvad olmaq. Faciə. Nədir, və ən dəhşətli tərəfi nədir? Mən həmişə deyirəm bu insanlar nə yeyirlər, nə içirlər, nə ilə qinalanırlar, hansı havanı udurlar. Biz bilmirik bunu. Ən dəhşətli olanı odur ki, adam zəng edib, dünən gecə, şəxsən məndən danışır. Niyə? Çünki hələ mən bu faktı göstərməmişəm axı. Düşünür ki, hardansa informasiyada gəlib qulağıma çatır. Mənə deyir ki, səni polisə verəcəm. Belə bir şey yoxdur. Qabağını qoyan deyir. Allah Allah deyirəm. Qabağımda, qabağımda görüntü var, görüntü. Baxıram, deyirəm ki, indi göndərərəm sizə. Göndər deyir, göndərməsən səni polisə verəcəm. Və sən bizə şər yaxdığın üçün cavab verəcəksən. BBC deyir, bax, beləsinə nə ad verəsən, burada deyiblər. Heç nə, bəli, BBC, mən də qəşəngcə göndərdim, o, bu səs çıxmadı. İndi, indi biz mi sizi polisə versək?